Salam. Mən Həsənov İlqar, Çingiz oğlu, birinci qrup əliləm. Qardaş, mənim şikayətim budur ki, mən keçən illəri, mən uzun illərdir, ümumiyyətlə, 25 ildir mən əliləm. Uzun illərdir əlil arabasın deyəm. Allah köməkləri olsun bu xüsusi cəmiyyətlər var, xeyriyyə cəmiyyətləri. Məni əlil arabası ilə təmin eləyiblər həmişə. Allah onlardan razı olsun. Amma bugünə kimi dövlətdən ümumiyyətlə əlil arabası istəməmişəm. Keçən il mən əlil arabasını qırıldı məndə əlil arabası. Onu cəmiyyət təmir eləyə bilmədi. Dəfələrlə sındırmışam, qırmışam, təmir eləyiblər. Amma keçən il alınmadı. Sentyabrda artıq o arabanın axırı idi. Sındırdım, qaldı orada. Bunun üçün mən dövlətə müraciət elədim. Dedilər, poliklinikaya gəl deyəsən, poliklinikadan gəlsinlər, forma 88 versinlər sizə. Neyse, poliklinikadan gəldilər, baxdılar, forma 88 verdilər. Verdik dostlar getirdim, mərkəzi bitirdik. Axır ki, yazıldı, pozuldu. Noyabr ayının 27-si mənim adım. Bu protez ortopedik bərpa mərkəzində adım qeydiyyata alındı ki, mənə 50 arabası verilsin. Bu belə. Noyabr ayının 27-si. Qardaş, noyabr ayının 27-sindən orada dəfələrlə 50 arabası paylanıb. Mən də onlarla əlaqə saxlamışam. Mənə deyiblər, sənin adın burada yoxdur. Bir zəng eləmişəm, 5 zəng eləmişəm. Hər dəfə deyirlər, sənin adın yoxdur. Dekabrda demişəm, deyib adın yoxdur. Yanvarda, fevralda həmişə zəhər zəng eləyəndə deyir adın yoxdur. Zəng eləyirəm fitekə, onlar deyir göndərmişik, adın orada olmalıdır. Belə çıxır ki, məni yola verirlər. 142-yə 1000 dəfə, milyon dəfə zəng eləmişəm, qardaş. 142 də elə orada deyir ki, sən protezinlə əlaqə saxla, onlarla araşdır. Sənin adın sistemdədir yoxsa yox? Onlar da deyir, sənin adın burada sistemdə olsa, qardaş, indi hal-hazırda əlil arabası verilir. Adın sistemdə olsa, adın burada qeydiyyatda olsa sənə verir. Qardaş, mən dəfələrlə, milyon dəfə zəng eləmişəm, 142-yə də şikayət eləmişəm, mən orada yazıblar, qeydə alıblar şikayətimi. 2 dəfə, 3 dəfə haradasa mənim ərzəmi yazıblar ki, 142. Buna niyə, bu tələb edir vətəndaş ki, mənə niyə əlil arabası verilmir, adım niyə sistemə düşmür? Hər dəfə də mənə cavab verilməyib. Mart ayında, aprel ayında zəng eləmişəm, ümumiyyətlə mənə cavab verilməyib, telefonu açmadılar protezindən, 142 də deyir ki, sən protezinlə əlaqə saxla. May ayının 6-sı zəng eləmişəm, biri götürüb orada deyir ki, qardaş, mənə burada işçilər yoxdur. Sən, əgər bu əl telefonu sənə verim, onlarla əlaqə saxla günə. Onlara da zəng elədim, qardaş, onlar da fırlatdılar, mənə cavab vermədilər, ad boy verdi, ney nədi, təzdən yığdım, telefonu götürmədilər. Deməli, 6-cı ay, iyun ayında yenə də zəng eləmişəm, danışmışam. Bu dəfə şey olub, möcüzə oldu ki, protezini elə birinci yığan kimi götürdü. 142, amma ondan əvvəl şikayət eləmişdim ki, niyə mənim adım sistemə oturmayıb, ya mənə araba niyə verilmir? Keçən ildən, oktyabrdan müraciət eləmişəm, niyə verilmir, qardaş? Bunu bir ayın, iki ayın ərzində, bir ayın, iki ayın problemini bunlar fırladılar, birilə çıxıb. Niyə vermirlər mənə araba? Deməli 6-cı ay bunu araşdırdım mən. Mənə 6-cı ay məndə dedi ki, qardaş, 6-cı ayın əvvəllər ki, sənin adın burada noyabrın ayının protezini ortopedik bərpa mərkəzində. Ora zəng elədim, telefonu açdı, mənlə danışdı. Qardaş dedi ki, sənin adın formulon soruşdu, dedim, Həsənov İlqar Çingiz oğlu. Baxdı, dedi, qardaş, sən keçən il bura müraciət eləmişsən dövlətə. Və sənin adın burada noyabr ayının 27-sində qeydiyyatdadır. Burada işçilərin səhvi olub, amma mənim günahım deyil. Burada işçilərin səhvi olub, kimlər ki, bu cavabdehdir bu işə. Onların səhvi olub ki, bunlar verməyiblər sənə. Dedim, dekabrda, bəs yanvarda araba verilib, niyə mənə verilməyib araba? Qardaş, mənlə əl telefonu zəng elədi, sənə araba verəcək, qardaş, olanda veriləcək. Olanda veriləcək nədir? Bunlar məni ələ salıblar. Bu devlət orqanıdırsa, devlət strukturudursa, devlətin əmək nazirliyinin 142 bu qaynar xəttidirsə, qardaş. Mən o qaynar xəttdə 1000 dəfə, milyon dəfə şikayət eləmişəm. Bunlar mən elə yazırlar boş-boşuna şikayət. Nədir şikayətin? Şikayətimi yazırlar, qardaş. Əhəmiyyət verən yoxdur. Qardaş, televizora çıxır o nazir, o Sahil Babayev.
Əmək naziri. Qardaş, yəkə-yəkə danışır ki, belə işləyirik, elə işləyirik. Hanı sənin üçün, ay sahil babayı? Yəkə-yəkə güya əlilləri xüsusi qayğı var, əlilləri xüsusi nəzarət var. Hanı sənin nəzarətin? Ay vicdansız, ay Allahsız sahil babayı? Hanı sənin adamlığın? Hanı sənin vicdanın? Sən nətər nazirsən? Sən nətər nazirsən ki, sən bilmirsən ki, sənin işçilərin nətər işləyir? Niyə vermirlər mənə əllərə bası? Mən neynəməliyəm? Alav gəlib vurub özümü öldürməliyəm? Şikəst adamam, səhərdən axşamacan qalmışam kravatda mən yerimdə. Yaşlı anam deyil, 65 yaşı var, bu yaşında mənə anam baxır. Abi, bu yaşımda mənə anam baxır. Mənim bu çinməyim var, mənim bu yummağım var, və ilaxır, və ila, və s. Səhərdən axşamacan anam mənə kömək edir. Mən sürünə sürünə bir təhər hamama, nə vaxta, nə qədər olacaq, vicdansız da. Ayağım yerimi, ayağım işləmir. Ay vicdanınız olsun, Allahdan qorxun, ay sahil babayı. Hara baxırsan, ay bay prezident, hara baxırsan, sənin nə nazirin işləyir, nə məmurların işləyir, nə vaxtacan, ay belə prezident olar, nə vaxtacan işləyəsin, nə vaxtacan belə oyunlar çıxardasın, ay vice prezident, ay Mehriban Əliyeva, ay İlham Əliyev. Ala baxın, nəzarət eləyin ölkəmizə. Abi bax, sahil babayı, bəs türün dalada. Ala mən yəni özümü öldürüm yəni, ala mən geriyə bilmirəm, şikəstəm, bədbaxt olub qalmışam. Allah sizə də o şikəstliyi qismət eləsin, ay məmurlar. Allah belə üzü qırsın sizin. Ay, gəlin kömək eləyin, dalada, vicdanınız olsun, ay. Ay, hara deyim mən, 142 milyon dəfə demişəm, baxmır. Ancaq şikayət qeyd alınır, resnik, yola verirlər. O gün məktub göndəriblər mənə. Sənə əllərbası veriləcək. Qardaş, milyon dəfə olub orada əllərbası verməyiblər. İndi dolayıblar, bir il dala, bir ildir mən qalmışam kravatda əsir yesir. Bəs sürün dalı vicdanınız olsun, heç olmasa arabayla düşüm həyətə bir fırlanım, ala ürəyim partlayır, heç olmasa ayaq yoluna mən arabayla gedə bilim, ala nə qalaxtacam mən kravatda olmalıyam. Ay vicdansızlar, ay insafsızlar, ay Allah sizə insaf versin, vicdan versin. Belə dövlət olar, ala belə idarəçilik olar, ala. Bu nədir, bu gedişlə hara gedirik biz, ölkənin yiyəsi yoxdur bəyəm. Baxmırsız, ala nəzarət ölüyün ölkəmizə, ala belə vicdansızlıq olmaz. Şəstə də bu zülmü verməzlər, ay vicdansız da. Ay Allah bel üzü qırsın. Bəs durun dala da. Ay telefon nömrəmi deyirəm, ay vicdansız Sahil Babayev, sən nənəmsiz. Əmək naziri Sahil Babayev, sənə deyirəm. Sənə milyon dəfə zəng eləmişəm. Açmırsan, telefon yazırsın sonra. Əmək nazirliyinə milyon dəfə zəng eləmişəm. Açmırsın telefonları. Nə bilin, neçə dənə nömrələr, hansına zəng eləmişəm, telefonu açmırsın. Dost agentliyə zəng eləmişəm deyir, dost agentliyi biz bu işə baxmırıq. Və bu dost agentliyi mənim şikayətimə baxmayacaqsa, bu dost agentliyin fəaliyyəti nədən ibarətdir? Nədir onu açmışsınız? Havayı ancaq yeyinti yeri buraxmışsınız sonra. Mən şikayət edirəm birinci qrup əlir ki, mənə niyə araba verilmir? Noyabr ayının 27-sindən adım qeydiyyatdadır prezident, nədir, nə protez ortopedik bərpa mərkəzində. Niyə mənə araba verilmir? Bir ildir mən gəlirəm, rüşvət verməliyəm, pul verməliyəm. Bəs dündalı vicdanınız olsun. Ala Allahdan qorxun. Sahil babayı, bax sənə deyirəm. Ay prezident, sənə deyirəm. Mənim telefon nömrəm 050-714-93-91 050-714-93-91 Zəng eləyin, bir maraqlanın. Bir baxın görün bu şikəst nə istəyir, nədir bunun dərdi? Millətə bu qədər zülüm vermək olmaz, dalar. Vicdanınız olsun, Allahdan qorxun.